Son dəqiqə. Şuşada qəza. Əskərimiz həlak oldu. Azərbaycan ordusunun hərbiçisi qəzada ölüb. LENT az xəbər verir ki, hadisə Şuşada qeydə alınıb. Ordumuzun əskəri, 20 yaşlı Kazımov Vüsal Vüqar oğlu qəzaya düşməsi nəticəsində həlak olub. Əskərin əmisi oğlu Kənan Qazımov lent aza bildirib ki, yaxın saatlarda mərhumun cənazəsi ailəsinə təhfil veriləcək. Allah şəhidimizə rəhmət eləsin, yaxınlarına səbir diləyirik. Son xəbərlər üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.